Bu gün ən çox mədə xorasına nəziyyət çəkənlər mədədə polipd, eroziyadır, yaralardır və ən əsası isə refluks xəstəliyinə danışacağıq. Studiyamıza dəvət etdiyimiz qastrontroloq və hepatoloq Nurayna Quliyeva tibbi suallarımızı cavablandıracaq. Sabahınız xeyir olsun. olsun. Gəl olsun. Məsiz, doktor, Hoş gəlmisiniz doktor, necəsiz? Deyik. Sağ olun, yaxşı olasınız. Çox gözəl doktor. Bu gün həqiqətən də kimi dindirirsən, səhər sadəcə heç qida qəbul etməmişdən öncə, yəni ürəkbulanmalar, mədədə problemlər var. Mən öncə istərdim sizi yaxından tanışa tanıyaq çünki bu bizim ilk görüşümüz elədirmi? Tanıyaq və bizi izləyən izləyəcəyimiz də sizin haqqınızda qısaca məlumat alaq, sonra suallarımızı cavablandıraq. Hı. Hı. Mən harda 2014-cü ildə 1 illik Türkiyənin Ege Universitetinin infeksiya xəstəliklər şöbəsində virus hepatitləri, <laughs> hepatitlərin diaqnostikası, müalicəsi, müasir yanaşması da ixtisas artırma kursu keçmişəm və 2019-cu ildə də Amerikanın qastroenterologiya cəmiyyətinin belə deyim də təşkil etdiyi burslu bir proqram var idi və Azərbaycandan ilk, ilk seçilən həkim kimi 1 illik orada ixtisas artırma, ixtisas dəyişmə ə kursu keçmə şansım oldu və bu müddətdə də yenə həm Ankara'nın Hacettepe Universitetində, həm də İzmirin Ege ə, xəstəxanasında qastroenterologiya şöbəsi, endoskopiya, mədə xəstəlikləri, bağırsaq xəstəlikləri, funksional xəstəliklər, bu xəstəliklər mövzusunda və həm praktik, həm ə, ə, belə dəimdə təhsil mənasında bir illik ixtisas dəyişmək şansım oldu. Ə, və ümid edirəm ki, bu öyrəndiyim, bu təzə yendiklərlə də öz xalqımıza, öz millətimizə tətbiq edib xəstəllərin olar. aradan qaldırılması kömək edəcək. Çox sağolun Ayna xanım. Çox şad oldum ki, yəni siz Azərbaycanın bax bu cür təhsillə malik olan həkimlərimizdənsiniz ki, xəstəliklərimizi qalib gələcəyik. Və bu gün refluks xəstəliyinə istiridim danışım, çünki həqiqətən də çox insanlarımız bu xəstəlikdən əziyyət çəkir, amma keçib gedərdi yaxud da ki, ağrı kəsicilərlə müəyyən müddət ərzində ağrılarımızı kəsirik, amma Sandra, sonra nələr baş verir? İstədim ki, bax bu haqqda danışaq. Hətta mən araşdırma da aparmışdım ki, refluks xəstəliyi elə bir xəstəlikdir ki, həcin xəstəliyinə gətirib, gətirib çıxarır. Əgər düzgün qidalanmasaq, düzgün maye almasaq, təbii ki, bu xəstəliklər həcin xəstəliyinə gətirib çıxarır. Gəl elə bu haqqda danışaq. Bəli. Refluks sözü ümumiyyətlə hansısa ə, mədə məحتəviyyatının qida borusuna doğru geri qayıtması refluks adlanır. Hı -hı. Amma biz refluks yaxud özofageal refluks xəstəliyi deyir isə, deməli artıq xəstəlik sözü daxil olubsa, burada ə, hər hansı bir əlamətlər var, burada artıq zədələnmələr var, klinik əlamətlər yaxud da ə, gördüyümüz eroziyalar, xuralar, yəni bu refluks mədə məzəinin qida borusuna getməsi hansısa bir dəyişikliyə gətirib çıxarırsa, biz artıq buna gastroözofageal refluks xəstəliyi deyirik. Ə, xəstəliyin sıxlığı çox genişdir. Yəni belə deyim də əhalinin hardasa 1/4, 1/5 hissəsində bu ə, şikayətlər var. Hı -hı. Sadəcə orq reflüksun əlamətləri elədir ki, bir gün ola bilər, bir ay oluya bilər. Ə, yəni ona görə də çox önəm daşınmır, ya qidalamanın pozulması ilə əlaqələndirilir, ya stress faktorla əlaqələndirilir və sonrakı mür müraciətlər həkimə müraciət uzuda baş vermir. Hı -hı. Ə, ancaq ə, reflüks xəstəliyinin xəstəliyin bir çox ağrılarlaşmaları bir tox fəsaddları var ki, həm onlar haqqında danışmaq istəyirdik, həm Buyurun. ümumiyyətlə e, refluks necə diaqnostika olunur? Yəni əlamətlərini də danışarıq ki, yəni, halısa insan bilər ki, artıq məndə e, refluks xəstəliyi və ciddi bir xəstəlik olduğunu bilməli. Refluks, e, dedim ki, bu mədə məحتəviyyatın qida borusuna doğru yer dəyişməsi adətən sağlam insanlarda, yəni normalda bizdə də müşahidə olunur. 24 saatlıq, yəni bir sutkalıq periodda 72 dəfə Hı -hı. E, bizim yediklərimiz qida borusuna doğru geri qayıdır. Amma biz bunu heç vaxt hiss eləmirik. Çünki qida borusunun özünün tənzimləmə funksiyası var. Yəni ağız boşluğundan tükürək vəzilərinin sekresiyası var ki, yəni belə deyim də su ilə yuyulur, aparılır və mədənin o turş yuxarı qayıdan turş hissəsi bizdə heç bir simptom vermir. Uh -huh. ə, amma bəzən məsələ müayinələr var da, müəyyən təqqatlar var, müayinə üsulları var ki, bunlarla müşahidə olunur ki, ə, 72 norma deyirəm, amma bəzi xəstələrdə 15 dəfə cəmi buxarıya qayıtma olur bunu hamısını hiss edir xəstə. Aha. Yəni 5 dəfə qaysa 5-inci hiss edir. De. Yəni bunu artıq Artı reflüks... bu ağırlaşmış formasındadır də təkim. Yox, bu sadəcə refluks deyil, bu Aha. qida borsun həssaslığı, Aha. hiperhəssaslığı hətta, normadan artıq həssaslığı sayılır. Aha. Yəni bunun müalicəsi tamamilə başqa cürədir. E, və ya xodda ola bilər ki, heç bu xəstədə əslində refluks yoxdur, amma xəstə ağrı hiss edir. Yəni ə, sakitləşdirici də verirsən, bəzi preparatlarla hətta ə, sakitləşdirirsən də, müalicə edirsən, amma xəstənin bu şikayəti, yəni keçmir. Bu funksional ə, dediyimiz, yəni heç bir üzvi dəyişiklik yoxdur, əslində xəstəlik yoxdur, amma xəstənin şikayəti var. Bu funksional refluks dediyimiz. Bunun isə mədəsi yenə tamamilə başqa cürdür. Yəni e, burada biraz e, düzgün diaqnoz qoymaq çox əhəmilidir. Hansı e, xəstəliyin tipindədir, bunu aid etmək çox əhəmilidir. E, niyə görə baş verir refluks? Niyə bizim mədə məحتəviyyatımız qida borusuna doğru yerini dəyişir? Normada qida borusu ilə mədəyə keçəcək hissəsində sfinkter dediyimiz bir şey var. Yəni biz hər dəfə udqunma aktu eləyəndə bir dəfə udqunanda o sfinkt də tam bağlanır və bizim yediğimiz əsla yuxarıya qayıtmir. Həzm prosesində, yəni mədədədə həzm prosesi gedəndə də mütləq bu mədənin turşu, turş bir mühit olur orada. Həm ə, daxil etdiyimiz qidaların həzmi üçün, həm məsələn, ağız boşluğuna hər hansı bir bakteriya daxil olubsa, bunun öldürülməsi üçün mədənin çox turş bir mühiti var. Bu ancaq mədə hüceyrələri paylaşıb bu turş mühitə. Bəli. Burada həzm prosesi gedəndə o turş hissə yuxarı, mədənin həmişə dibi deyirlər. Hətta deyirlər mədəmdə hava var. Məlum. Doğrudan da o yuxarı hissədə ancaq nədən tuş məktəviyyatı toplanır. E, Dedim normal insanda sphincter yaxşı işləyirsə o heç vaxt açılmır. O tuş ancaq qidanı həzm eləmək üçündür. Amma görə refluksda nə baş verir? Bu qida borsanın aşağı hissəsində olan sphincter tam bağlanmır. Bəzən deyirlər ki, yırtığım var diafraqmamda yırtıq var. Doğrudan da belədir. Diafraqma bizim qarın boşluğumuzla döş qəfəsimizi ayıran nazik bir əzələvi bir təbəqədir və buradan bir qida borusu keçir. Əgər ə, ola bilər çox kökəlib arıq, yəni ola bilər xanımımız hamilə vaxtı və yaxud ola bilər ə, hər hansı bir əzələ zəifliyi bağ zəifliyi deyir. Bu xəstədə bütün əzələlər, məsələn, bunun mədəsində də sallanma var, bunun bağırsaqlarında da sallanma var. Hı -hı. Yəni bağ aparat ümumiyyətlə zəifdir bu xəstənin. Onda deməli bu diafraqması da zəifdir və sıxmır. Qida borusunu yaxşı tutub sıxmır. Ona görə də bu boşqaldır. Və hər dəfə ə, həzm mədə həzm edəndə yığılır, açılır, əzələli bək Ə, hər də hərəkət edəndə bu yuxarıya doğru mədə sürüşür, geri qayıdır qarın boşluğuna, hədəfə döşqəfəsinə doğru bir az sürüşür, qayıdır və bu hərəkət uzun müddət davam edəndə get-getə o yırtıq bir az daha böyüyür. Biz buna deyirik ki, qida borusu diafraqmanda qida borusu dəliyinin yırtığı var. Ə, bu da ged gedə bu mədənin turşu hissəsi qida borusuna ged gedə daha çox yuxarı qalxdıqca zədəlir və qida borusunun əslında hüceyrələr öyrəşməyib otur turşluğa. Amma öyrəşməlidir, ya yara yaranmalıdır. Yandakı artıq birləşməlidir, uyğunlaşmalıdır. Uyğunlaşmaq üçün də başlayır öz hüceyrəsini dəyişib ya mədənin hüceyrəsinə çevrilmək istəyir, yaxud da bağırsağın hüceyrəsinə çevrilmək istəyir. Bu çevrilmə nədir? bizim onkoloji xəstəliklərin başlanğıcı. Bəli. Çox təəssüf ki, yəni bir növ adaptasiyadır. Adaptasiya olmaq üçün bu turşuluğa dözmək üçün ə, uyğunlaşmağa çalışır. Amma bu uyğunlaşma yenə deyirəm, bizim onkoloji xəstəliklərin başlanacağına gətirib çıxarır. Və ə, həkim bayaqdan siz söhbət edirsiniz, bizim qəhrəmanımız da elə başıyla belə elə mən o bədən dili var da, mən hiss elədim ki, desəm bu əlamətlər sizdə var. Elə səhv etdiyim yoxsa e, necə? Heç də deyil. Mənim anamda, bizim anamda eyni əlamətlər var. Bir ildanan müalicə olunmur. Yəni dediyiniz əlamətlər sırvamdadır həqiqətən. Yəni belə deyərlər düzdür, zont udmuyubdur. E, Melodov aparatdan keçirilibdi. E, Deməli ki, 1 ildir mən e, belə həkimə aparmışam, müalicələrə pul tökürəm. Bu dəqiqən özündə də müalicə olunur. Yenə ağrı dayanmır. Burasını tutur qalır ki, belə yəni mədə. Mədə ağrısı bəli, da çox pisdir, şiddətli olur. İnşallah Norəli xanım sizin ananıza Inşallah, sevə sevə Nurali, qolluq edir. Elə, elə sizin ananızdan bəzi şeyləri deyək. Yəni Iı, konkret məsələn doğrudur bu xəstələrimiz çox vaxt belə deyim də rəngə müayinəsinə gəlirlər. Rəngə müayinəsində biz heç vaxt çobud dəyişikliyi görə bilmirik. Dəqiq diaqnoz vermək üçün rəngə görə dəyişikliyi. bilmirik. Çobud dəyişiklik. Məsələn, həçə qida borusunda hər hansı bir yerdə daralma varsa, biz rəngəndə görürük ki, barium veririk, yəni mədə deyiniz şey, baryumu veririk, müəyyən yerdən sonra rəngəndə görürük ki, oradan keçmir, orada daralma var. Bunu görə bilirik biz rəngində. Amma məsələn ağrı çox vaxt xəstə də oradan elə deyir, mədəm yanır, bəli, yaxud bəli. da mədəm ağrıyır. Əslində mədə yanmır, yanan qida borusudur. Amma biz onu nahiyə orada olduğuna görə mədə kimi tərif eləyirik və o ağrılar da əgər müalicə ilə keçmirsə, qida borusunun yaraları var. Xırda yaralar ola, eroziyalar deyirik. Bəli, bəli, bəli. Onlar ola bilər. Bunlar da müəyyən müddətdən sonra sağalandan sonra əgər böyük yaralardırsa, çapıqlaşır, daraldır oranı səfer xəstə udquna bilmir. Ya udqunanda ağrı olur, ya deyir ki, suu su içəndə keçirən, də belə e, rahat ouram amma biraz qatı düyü, bunları udanda gələ üstündən su içim keçsin. Yəni uje daraldıb, yara sağaldı, həmin nahiyə daraldı. E, yəni ona görə də endoskopiya müayinəsi və mütləq sedasiya, yəni yatırılmaq deyirik, iynə ilə məyəm çünki ə e, niyəbünun xəstənin birinci şikayətinin eşidiləndən sonra mən deyirəm hə sedasiyadan siz olması sizi elə-belə -elə də mane eləyə bilərik. Əgər bu şikayətləri varsa endoskopiya müayinəsində xəstə öyür, istərsiz -istə, də məs bu təbii idi. Öyüyəndə də mədə yuxarı qalxır yırtdıqdan. Və biz dəqiq ayırd edə bilmirik ki, bu öyüdü deyəmədə yuxarı sürüşdür, yoxsa, yoxsa xəstənin doğudan xəstəliyi n əlamətdir. Ona görə yatanda ki tam sakit olur Xəstə üçün də komfortlu olur, bizim üçün də rahat olur. Orda eroziya, çünki o o qədər həssas bir müayinədir ki, orada xəstənin belə deyim də sakit olması bizim üçün çox əhəmilidir. Çünki biz bala xırdə bizim gördüyümüz 1 mm-lik bir şey bizim üçün çox əhəmiyyətli ola bilər. Bəki lazım ola bilər, orada hansı artıq dəyişib, hansısa hüceyrə dəyişib ya bizim gözümüzə nəsə xoş gəlməyən bir şey var, oradan bir biopsiyaya götürüb əkməliyik belə deyim də laboratormaliyə göndərməlik. Ona görə də xəstənin sakit vəziyyətdə olması çox əhəmilidir və refluks xəstəliyi, yəni ana qızım misalında dediyiniz, əgər doğudan bu xəstəliyi 1 il, 5 il, elə xəstətaram 10 il tamamilə başqa bir sahələrə gedib, maaşını olub. Düzdür, mən sizə razıyam, həkim. Çox düzgündür. Düzgün vurğuladınız. Ona görə nə etmək lazımdır? Düzgün birinci diaqnoz olmalıdır ki, mədədə elə bir orqandakı təbii ki, bütün qidalanmamız, sumu içirsə və mədədə xoralar varsa, yaralar varsa və yaxud ki refluks xəstəliyinin əlamətləri var bu da xərçin xəstəliyinə gətirib çıxarır. Və mən həkimin ən çox nə maraqlanır? Bax səbəhsəbəh yuxudan oyanmışıq, hə? Hı hı. Mədəsində problem olan, məsələn, yara var, eroziyadır, poliplər də olur bəzən mədədə. Yəni ən çox istərdim ki, bax səbəhsəbəh yuxudan oyanan insanlarımıza nə məsləhət görürsüz? Refluks olan da deyə bəzən şirin çay içmək olmaz, şirin qidalardan uzaq durmaq lazımdır. Siz də indi mütəxəssis kimi düzdür, yoxsa yəni, elə deyirlər? Yəni refluks xəstəliyi bayaq danışıram burdakı bəs ə, ən çox qida borsuna qayıdır, yemək qida borsuna qayıdır. Ən çox da boğulur gecə. Çünki biz uzanlı vəziyyətdə 7-8 uh -huh. saat oluruq və kimdənsə bu yığıtlar varsa, kimdənsə artıq problem varsa, doğrudan bütün gecə onun mədəsi, ömteliyatı qayıdıb atır qida borsuna zədə deyir. Uh -huh. Və ən çox da doğrudan refluks xəstəliyinin şərtləri səhər yuxudan duranda olur. Bəli. Ya səs patıqlığı, və ya tez-tez boğazın təmizləmə hissi olur, sanki boğazda nə isə qalır. Səhər ancaq öskürək olur su içəndən sonra keçir. Uh -huh. e, yəni birbaşa refluks xəstələrinin ən çox simptomları olur səhər, yuxudan duranda. Uh -huh. Çünki dediyim kimi gecə bütün qida olsa ki, qapancaq turşu ilə təsirə De. məruz qalıb ona görə. E, və e, burada belə bir e, məqam da var ki, e, gecə olan reflukslar birbaşa da daha zətəliçət. Çünki gün ərzində biz çox uzanmırıq. Yəni yesək də o qədər uzun vaxt keçirmirik, amma gecə ən çox da biz refluks xəstələrinin xəstələrinə, xəstələrinə ə, çox vaxt dediyim kimi bizdən əvvəl bir çox həkimlər də dolurlar. Məsələn, öskürəyə görə lor həkimində ola bilər əxdiər həkimində ola bilər. Bu yaxınlarda bizim birsiz filiallarımız var. Masallı filialında bir xəstəmiz oldu. 1 il, 2 il başqa ixtisas həkimlərinin yanında olub öskürəyə görə. Çünki heç kim ağlına gətirmir ki, öskürək mədə problemi ilə əlaqəli ola bilər. Ancaq mütəxəssis ə, deyir. Ə, amma ə, sağ olsun, lor həkimi dəyərləndirəndə ki, aparatla baxanda Bəl. gördü ki, o səz tellərinin kənarlarında qızartı var. Uh -huh. Deməli bu nəsə başqa bir şey idi. Endoskopiya müayinəsi ilə elədik, doğrudan da xəstənin 1-4 santimlik bir yırtığı var. Onların evə o qədər qida borsu yanır ki, böyük bir yaraları var, eroziyaları var. Xəstəxanada soruşanda deyir ki, səhərlər ən çox ağzında birdən birə turş su dolur, ya acı su dolur ağzına. Ə, yəni elə düşünülür ki, yox, mədənin suyu bu qədər gəlib çıxmaz, yəni ağzıma uh -huh. gəlib çıxmaz əhalda. Doğrudan da mədə turşluğu deyil, o ağzımıza gəlibdə olan. Qida borusunun sinirləri çox həssasdır və o sinirlər həm də tüpürcük vəzilərini qidalandırır. Ona görə o qıcıqlananda ağız suyu ifrazı artır. Uh -huh. Mexaniki olaraq və ə, dediyim kimi xəstə ən çox səhərlər bu, boş... yəni refluksun tipik simptomları var. Yəni xəstə bilir ki, bu mədə ilə əlaqəlidir. Məsələn, ə, qıcıqırma, gəlmə, keyfiyyətdə azma, ki, daha gəlməsi, yaxud da acı, su gəlməsi, epigastral ağrı. Deyəm, yaşımda yəni, ağrılarım var, kürəyimi quraqlar. Bunda uşaq məddədən şübhələnir. Amma bir də var, təsdiq olunmuş, doğrudan da refluks xəstəliyi ilə əlaqəsi olduğu təsdiq olunmuş simptomlar da var. Biri özgürək, quru xaniki öskürək. İkinci ağzımıza gəlməyəcək diş eroziyaları, karieslər. Bunlar refluksla təsdiq olunub əlaqəsi. Və döş qəfəsində dəş sümüyünün arxasında yanma. Yəni xəstə bu nahiyəm yanır deyir. Bəli. Mm, de. Mütləq vətəci birinci növbədə ürək xəstəliyi inkar olunmalıdır və ürək xəstəyi inkar olanda tek sikadiyqrama deyil, yəni ətraflı kardioloq baxışı olmalıdır. Ondan sonra götürür. Xəstələr bəzən özləri bilir ki, ürək həkiminə getsə biraz daha çox müayinələr, daha çox həm də ürək xəstələnəndən daha çox qorxurlar, nəinki öhdə xəstələndən. Ona Amma görə də əslində qalsa elə mədə xəstəlinə qoymaq lazım. Ona görə lazımdır. də xəstə daha çox, yəni yanma deyəndə, yəni ürəyin üstünə atmaq istəmir, birinci mədə həkiminə gəlir. Yəni bir az məlumatlı olan xəstələr. Doğrudan da ən çox ə, döş sümüyü arxasında yanma, pirozis deyirik, spesifik simptomudur. Bəlkə sizə bu sual verə bilərdim. Buyurun. Bu üz istən, bu qidalarla bağlıdır da. Yəni məsəl üçün bu günlərdə mən təmiz o xalis bal dilərdə, o balla qidalanmışam. İndi hiss edirəm ki, biz mədə deyilikdə. Siz indi mən indi öyrəndim ki, məsələn çox sağ olun ki, məlumatlandırdınız həm bizə, həm efir vasitəsilə izleyen tamaşaçılara. İndi o qida borusundan, yoxsa nəəndir? Bir də yuxunu az yatanda məndə belə şeylər olur. Bir 3 saat ya 4 saat yuxuya yatarsamsa, mənim məsəl üçün o yandıma mı deyim ya nəsə belə o göynəyir elə birdir çünki göynəmə göynəmə gö yandıma <laughs> da yandıma belə yanmaq kimi bir şey hiss edirəm yuxumu az yatanda bir də ki hə yox imenin yuxunu az yatıb səhər yemək yeyirəm bax o zaman işə məndə başlayır o artıq elə bir şeydir. O nədən ola bilər? Təxmini, məsəl üçün belə hə. diaqnoz. <laughs> Təxmini də orada refluks xəstəliyinin başlanğıc ilkin əlamətləri də ola bilər. Orda hər hansı bir mədə bakteriyası deyirik, mədədə hə. bakteriya var, pilori deyim, ancaq mədədə yerləşir, mədənin turşuluğunda dözümlüdür, yəni o bakteriya ondan ola bilər. Bir də bir də birbaşa bal yaxud da bəzi qida maddələri var. Məsələn, küncüd <laughs> Məsələn, hansı qidaların, şiniyatların üstündə əlavə olunur. Bu reflüksi artırır. Artıran. Yəni mədədə turşuluğun yox, həmişə deyirlər turşuluğum artıqdır. Yəni mədədə turşuluğu onsuz da elə olmalıdır. Əgər o qida boşluğundan çıxıb yandırırsa sizi, siz turşuluğu artıq kimi deyir ki, mədəmin turşluğu çoxdur, qızqırıram, gədirəm. Hə, amma əslində mədə belə olmamalıdır. Hə, Qızqıma gəlməyoxdur, amma o belə yandırma kimi də, siz dediniz, bayaq yanma yam, olur, hə? kimi, göynəmə belə bir şeylə hiss edirəm. Hə, Ola bilər, hə. yəni yyrıq olmayanda da olur. Həmişə olmur. Az yatanda nə hə, hə. vaxt ki, az yatıram, səhər yemək yeyirəm, onda olur. Ə, su, çox sağ ol, SMS-lərimiz var, həkim. Nuranə doktor, indi görün nə qədər adam mədə problemi yaşayırlar və mən də bilirəm ki, siz çox gözəl və peşəkar mütəxəssissiniz bu sahədə. Mən çünki Maraqlıdır. Bax, sizdə fərqli müalicə e, biologiy metodlar var ki, qısa da olsa bu haqqda danışaq. Buyurun. Hı -hı. E, biz əlbəttə e, ki, bəzi e, sahələrdə başqa kimyəvi dərman istifadə edirik, amma daha çox çalışırıq ki, xəstələri kimyəvi dərmanlardan uzaqlaşdıraq. Hı -hı. E, bioloji tənzimləyici tibabət orqanizm kompleks. Baxır, yəni səhcə mədə problemi deyil, bu təkcə qida borsun problemi deyil. Bu ümumi orqanizm problemidir. Mə Məsələn, bu turşuluğu bu xəstə hiss eləmək iş eləyirdi. Demə on tamlıqda harda pozulma var. Hər e, növbədə bütün orqan və sistemlərdə drenaj aparılmalıdır. E, bu xüsusi e, biyatibb necə preparatlar istifadə olunur? E, məsələn, bu preparatların içərisində e, təkcə hər hansı bir bitkilər deyil. Qara dəyərdən, maddədən, qida borusundan hazırlanmış xüsusi preparatlar var. Yəni bunların içərisində orqan preparatları var. E, məsələn, bayaq danışdığımız xəstəlik olsun, qida borusunun yaraları olsun. Burda mədənin turşuluğunun aşağı salmaq lazım deyil. Çünki mədənin turşuluğu ilə aşağı salanda bakteriyalar da inkişaf edir. Sonrakı fəsaddlar yaranır. Mədən özü atrofiya uğrayır. Bu özü də hər hansı bir xərçəng xəstəyinə gətirib çıxarır. Onun üçün e, istifadə edirik qida borusunun yarasını sağaldan bütün ağız boşluğundan tutmuş düz bağırsağa qədər bütün səhləq qışaları bərpa eləyən preparatlar təyin olunur. Bəzən də mədə proyeksiyasına və yaxud da qaraciyər proyeksiyasına biapunktura deyirik. Yəni həmin preparatları vena daxilə, əzə daxilə və yaxud da içmə şəklində deyil, birbaşa orqana yaxın nahiyəyə vururuq təyin yeri preparatları və bu daha maddənin effektivliyini 1.5 artırır. Həm də bütün orqanizm bərpa olunur, vahid sistem bərpa olunur. Yəni adından da görünür, bioloji tənzimləyici Edici, yəni bütün pozulmuş orqan və funksiyaların sistemlərin bərpa eləyir. Çox gözəl həkim, yəni əslində qəsdə o qədər bu ağrılar çəkən vaxtı, o qədər kimyavi dərmalar qəbul edir ki, təbii ki, bu da toksinlər, zərər və zəhərli maddələrin toplanmasına gətirib çıxarır. Və ona görə də minnətdaram, çox sağ olun, verişimizə gəldiniz və müəyyən suallarımıza cavablandırdınız. Minnətdaram.